Salam hər kəsə. Bildiyiniz kimi, texnologiya inkişaf etdikcə mobil telefonların dizaynı və xüsusiyyətləri də yenilənir. İndiki müasir telefonların dizaynı da əsas dəyişikliklərdən biri onların kamerasının yeni görünüşdə olmasıdır. Bəzilərində, məndə hal-hazırda Redmi Note 7 smartfonudur. Gördüyünüz kimi, kameranın forması su damcısı formasındadır. Bəzilərində T şəkilli, bəzilərində isə ekranda hər hansı bir yerdə dairə şəklində olmasıdır. Kameranın bu formada olmasının gizli özəlliyi vardır. İndi sizlərə məlumat verəcəyim bir tədbiq ilə kameranın ətrafında cari bataryanın səviyyəsini göstərən bir örtük yaradacağım. Bunu etmək üçün bizə lazım olacaq proqramın adı NotchPy proqramıdır. Daxil olaq proqrama, proqrama daxil olan zaman bizdən icazə istəyir, buradan Allow bölməsinin üzərinə klik edirsiniz. Və buradan açılan pəncərədə bu bölməni aktiv edirsiniz və geri qayıdırsınız. Geri qayıdan zaman gördüyünüz kimi burada belə bir bölmə var. Enable istəyir və üzərinə klik edirsiniz və buradan daha çox endirilən xidmətlər bölməsinə daxil olub NotchPy proqramını aktiv edirsiniz. Razılaşaq, icazə verin və geri qayıdaq. Burada da belə bir bölmə var. Disable sözünün üzərinə klik etməklə buradan icazə verin bölməsinə klik edirsiniz. Və burada Not for MIUI ROMs hansısa bir məlumatlar var. Bu nə deməkdir? Bu proqramın MIUI ROM-larda problemsiz işləməsi üçün buradan Undistort bölməsinin üzərinə klik edirsiniz və proqramdan tam olaraq çıxmırsınız. Geri qayıdırsınız tam olaraq ana səhifəyə, ayarlar bölməsinə daxil olursunuz. Buradan aşağı doğru swipe edərək əlavə tənzimləmələr bölməsi, sonra aşağıda ən çatımlılıq bölməsinə daxil olursunuz. Buradan daha çox endirilən xidmətlər bölməsini açıb, buradan NotchPy bölməsini bir dəfə deaktiv edib aktiv edirsiniz və yenidən proqrama qayıdırsınız. Proqrama lazım olan icazələr verildi və aktiv edildi və gördüyünüz kimi kameranın aşağı hissəsində belə bir sarı xətt peyda oldu. Bu, cari bataryanın səviyyəsini göstərən bir xəttdir. NotchPy proqramı 4 paneldən ibarətdir, 4 bölmədən ibarətdir. Yuxarıda Note Setting bölməsi, Config Setting bölməsi, Battery Level Setting bölməsi və About. About aydın məsələdir ki, proqram haqqında olan bölmədir. Daxil olaq birinci Note Settings bölməsinə və baxaq burada nə etmək olar. Gördüyünüz kimi burada 3 forma var. Əgər məsələn sizdə formada hər hansı bir bu xətt düzgün ölçüdə olmasa, siz bu bölmələr vasitəsilə onları dəyişə bilərsiniz. Hal-hazırda gördüyünüz kimi aşağı hissəsində məndə tam olaraq göstərmir. Buna səbəb ekran qoruyucusuna görədir. Aşağı bir balaca aşağı vurulubdur. Və burada mən bunu artıra bilərəm. Məsələn, bu bölməyə klik etməklə gördüyünüz kimi böyüdə bilərəm həmin hissəni. Və digər bölmələrdən istifadə etməklə sizlər rahat şəkildə bu xəttin yerini dəyişə bilərsiniz. İndi isə daxil olaq Config Settings bölməsinə və bu bölməyə baxaq. Burada Full Status bölməsini aktiv edən zaman bu dairəni tam şəkildə edə bilərsiniz. Gəlin aktiv edək. Gördüyünüz kimi dairə artıq tam şəkildə oldu. Və yaxud deaktiv edək. Show Background. Bu bölməni aktiv edən kimi burada tam olaraq görsənməyəcək. Burada bir qara xətt tam olaraq peyda olur. Bu bölmədə Charging Animation bölməsində sizlər batarya enerji yığan zaman animasiyanı görə bilərsiniz. Landscape Support bölməsində isə proqramın Landscape modda istifadə olunmasını qeyd edə bilərsiniz. Battery Level Settings bölməsinə daxil olmaqla siz bu sarı xəttin rəngini dəyişə bilərsiniz. Gördüyünüz kimi burada faizlərlə rəng dəyişiklikləri var. Üzərinə klik etməklə buradan istədiyiniz rəngi seçə bilərsiniz. Və yaxud standartda bu yuxarıdakı bölməni aktiv etməklə siz avtomatik olaraq proqramın özünün rəng seçməsini qeyd edə bilərsiniz. Mən bundan istifadə edirəm, çox rahatdır. Gəlin menüyə çıxaq və baxaq görə necə görsənir. Gördüyünüz kimi çox maraqlı və çox gözəl bir dizaynı var. Siz bunu istifadə etməklə həm dostlarınızı təcrübələndirə bilərsiniz, həm də telefona gözəl bir dizayn verə bilərsiniz. Rahat şəkildə buradan bataryanın cari vəziyyətini görə bilərsiniz. Budur dostlar, bu proqram barəsində sizə verəcəyim məlumatlar bu qədər. Nəzərinizə çatdırım ki, mən Redmi Note 7 smartfonda yoxlamışam və bir çox MIUI smartfonlarında, telefonlarında bu proqram çalışır. Bu formada olan kameralar bir çox telefonlarda var, Samsunglarda var və digər telefonlarda var. Sizlər də yükləyib quraşdıra bilərsiniz və bunları test edə bilərsiniz. NotchPy tətbiqini telefonunuza quraşdırmaq üçün Play Market-də daxil olub
not şifa yazaraq axtarış edirsiniz və gördüyünüz bu tətbiqi telefonunuza quraşdırırsınız. Bu video sizlərə faydalı oldusa, videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.